أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على محمد وآله الطاهرين، ولا سيما بقية الله في الأرضين. Allah Teala oruç tutanan ete medal verip gıybet eləməli medal. Böyük medal budur ki Allah Teala iftar vakti özü xitab elər oruç tutana: Abdi ma atiyebe ruhake ve rihak. Bunun barəsində sözümüz var. Neçən üçdə bundan istifadə oley. Əvvəl mincisi ki bəyan oldu budur, Allah Teala özü xitab eley oruç tutana. Bu üç insan muhatəb ola Allah Teala'nın xitabına. Bu bizə çox səhl gəlir. Amma mən که باشم که بران خاطر آتر گذرم. لطفها میکنی ای خاک درت تاج سرم. من چیمم که Allah Teala məni mورد xitab qərar verəm. Biri Qədir gecəsində səhərin Zənurafanın biri deyərdi: ey همه چیز از هیچ چه میخواهی؟ آیا که هر نسن سن و من هیچم. هشتن نه isteysen rabıta istiyor, irtibati tarif eləyək. Allah'la bəndəsinin arasında nədir görə irtibat tarif eləyək? Bir tərəf zat-ı layətənaha, bir tərəf məhdudiyyət mütləq, fəqr mütləq, niyaz mütləq, rusiyahi mütləq. O için mümkündür ve alemde siyah ruiz mümkün در دو عالم جدا هرگز نشد والله اعلم. نظر ارتباط تعریف الیخ özü bir azim بحثی مباحث عرفانی ده و بشرın tamam şerafetiyle bu irtibatınandı. İndi Allah Teala evvel özü başlayıp eşq az معشوقه اول سرزند. اول deyip yuhibbuhum, sonra deyip yuhibbune. Evvel özü davet eleyip İmam-ı Saccada ve arz eleyip ente da'avteni ileyk. Sen beni davet eleyipsen. Bizim xilqətimiz tüfeylidir. Davet üzüyle biz xilqətə ve vücuda qədəm qoymuşuq. Mərhum Allame Təbai deyər, nemət-i mənəvi içində heç neməti vücuda çatmaz. Bu için sen varsan, Allah seni var eləyib. Bu böyle bir dənə şərəfdir və Allah Teala özü səni xitab eləyib, başlayıb səndən danışmaqlığa. Oruçluqdur, Kur'an'ı yoxeysan, Kur'an'da biz məmuruq tədəbbürə. Vəzaifi şər'idən biri tədəbbürdür Kur'an'da. İndiyəcən bu vəzifəyə əməl eləyibsən, belə ki Kur'an oxuysan, Ali ibn Musa Rıza hər 3 gündə bir Kur'an sıxıydı. Həzrət ürəydi ki mən qavr eləyəm, qavvasi eləyəm Kur'an'da. Əgər qavvasi eləməsəm ondan tez də çıxaram. Həzrət Ayətullah Asad Təyyib Cəzairi bir oturuma əyləşib Kur'an'ı xətm eləyib durardı 7 saata bir dəst namazla. Bəli, Ali ibn Musa Rıza buraydı mən qavvasi eləyəm. Kur'an'da qavvasi eləyibsən, qavvasinin biri bu olsun ki biz kimik ki Allah belə yanımıza keçək Kur'an'da. Cah təşviq eləyik, cah tətmiq eləyik, cah məsəl verək, cah qissə gətirik, cah tarix nəql eləyik, cah ənbiyadəndir, cah ümmət-i sələfdəndir, cah ənbiya-i sələfdəndir. Nə xədə bizim o ənbiyanımıza keçək Kur'an'da? Nə xəbərdir bu? Məlum öyle ki sən bir moşt ət dörsən, sümük dörsən, tüy dörsən, dırnaq dörsən, səndə bətər bir şey var. Basiriştət
چه ها که همراه است خنکان را که از خداگاه است. پشت این کوه قرص خورشید است، زیر این ابر زهره و ماه است. یوسفی در میان این چاه است، گوهری در میان این سنگ است. Bu gövhəri niyə aparırsan qəbirstanlığa? Bu istedadları niyə aparırsan qəbirstanlığa? Allah səni düzəltmişdi, qarışqalara qəşən süfrə düzələ qəbirstanlıqda. Allah səni düzəltmişdi, kökələndə rejim tutasan, arıqlayasan, arıqlayanda da bir iş görəsən, kökələsən. Budur. Əvvəl nüqtəyi ki, bu rivayətdən istifadə olay, şərəfdir, təşrifdir, şərafətdir. Allah-u Teala xitab eləydi əbdi. İkinci nüqtə ki, dünən müfəssəl danışdıq, o da budur ki, Allah-u Teala Meyrac gecəsində Peyğəmbər istədiyi ki, budur ki, mənə denən əbdi, əgər یک بار گویی بنده من رود از عرش بالا خنده من. Allah Teala qəbul eləyən insanı, Allah Teala deyən ne'məl abd innehu avvab. Gör nə qədər peyğəmbərlər Allah deyir, ne'məl abd, əcəb bəndədir, əcəb. Allah adama bu cür deyir, əcəb bəndəmdir mənim, bu bəndəm. Allah Teala insana deyəcək, dost olum səndən, istəyəm səndən dost olam. İbrahimə dedi, vəttəxəzəllahu İbrahimə xəlila. İbrahimə dedi, mən istəyəm səndən dost olam. İnsan bir həddə yetişə, Allah-u Teala müştəri ol onun dostluğuna. Mən ki şəxsən təəccüb edəyəm, nəzür canı çıxmayıb İbrahimin bu xitabdan. Məlum olay, peyğəmbərlərə bir əmik Allah-u Teala qabiliyyət veribdir. Və elə can bəyə bədəndə qalar. Necə ki, Əmir əleyhissalam xütbə-i həmmamı oxuyanda o kişi dedi, və səni niyə öldürmədi? Əmir əleyhissalam dedi, hər kəsin bir əcəli var. Cavab budur. O cavab iqnaidir. Cavab budur ki, Allah-u Teala əgər qərar olsa söz məni öldürə, sözü kimi yetirər? Söz əgər peyğəmbərləri öldürə, bədə sözü kimi yetirər? Məlum olay, bunlarda Allah əzim qabiliyyət qoyur. Cəddi İbrahimi doldurdu xüllətlə. Xüllət yəni dostluq, Allahın dostluğu. Allahın xülləti keçdi bunun tamam sellullarına. O xüllətin bir otu var. Mən səndən sual eləyəm, cəhənnəmin otu çətindir, ya o xüllətin otu? Bu iki atdılar İbrahim'i ot yandırmadı, ya yandırmadı? Cəhənnəmin otu nədir, onu yandırır, ondan bətər ot. Məhəbbətin otunu Allah qoyub içərisində. Atdılar otun içinə, tamam əczası dolmuşdu xüllətinə. Bəy ot yandırar. Qəşə bu sözə fikr elə. Qəşə bu sözə fikr elə. Mömin elə ki, cəhənnəmdən soğuşar, cəhənnəmin üstündən soğuşar, cəhənnəm deyər, tez soğuş. Sənin nurun mənim narımı keçirdi. Pəs Peyğəmbər qoft, az qoft cəhim. Ki, Peyğəmbər buyurdu ki, cəhənnəmlə danışar ki, be mümin labegər gərdəd zebim. Cəhənnəm qorxusundan yalvarar, iltimas elər möminə. Deyər, keç. Deyər, sənin nurun mənim narımı keçdirdi. Pəs həlak nar, nur-i mümin əst. Belə ot bürəyib dünyanı, biləysən nə keçirdər? İmanın otu keçirdər. Əsla keçirtməz. Bu cəmaətin məniyyətin, bu rüəsanın məniyyətin, bu camiye cahanı düzəldənlərin məniyyəti nə keçirdər? İslahat istiyor eləyək, islahat hardan başlanar? Pəs həlak nar, nur-i mümin əst. Zan ki bi zidd, dəf-i zidd namümkün əst. Getdi otun içinə, ot oldu bərdən və səlama. Əgə şəhdi? Allah nə qədər əzim maarifləri sadə, qalibdə dünyada, Quranda nəql eləyibdir. Bunlara bir təhəmmül elə. Deyən, mən kiməm? Allah belə Quranda məni qoyub qabağına, məndən belə danışır. Özü ucuz sat.